Salam. Böyük sevinç hissiyle salamlayıram hamını. Ona göre ki artık babanın adına olan küçəyə bugünlerim su bırakıldı. Neçə vaxtlardır su yoktu. Elə deyirlər boru partlayıb. Düzeltmək mümkündür. Bu yalan olan söhbətlərdir. İstəsələr onlar bir saatda da düzeldirdiler onu. Yarım saatda da veyahut da bir günə. İndi su bu günlərin 5-ci gündür gəlir. Ancaq buna arxayın olmayın. Ona görə ki 4-5 gün ola bilər yenə su olmayacaq. Ona görə ki bəzi oliqarxların, bəzi müdürlərin quyuları tam dolmayıb, bostanları, suvarma yerləri sulanmayıb. Ona görə də yəqin ki oralığa gedəcək su neçə gün. Sonra yenə ola bilər boru partlayar. Bir neçə gündə gözləməli olarsınız. Ona görə də bütün qoyları doldurun. Boçqalarınızı, qablarınızı doldurun. Baxın da, görün də sonra necə olacaq. O müdürlərin ki, hansı ki yazıqların pulu yoxdur bu su gətirməyə. Pulları olsaydı, yəni ki, bu qurban bayramında yazıq bu cəmaatın bəzi hissəsinə qurbanlıq qoyun kəsib verərdilər, ət verərdilər, yarım kilo, 300 gram onu da eləmədilər. Bir çoxları. Sağ olun.